Qarabağdakı qanunsuz erməni hərbi birləşmələrini orada yaşayan ermənilərin təhlükəsizliyinin təminatı kimi qələmə verənlər var. Halbuki onların mövcudluğunun özü təhlükəsizliyə ən böyük təhlükədir. Bu, Azərbaycan vətəndaşı olan etnik ermənilərin rahat yaşamasını istəməyənlərin qurduğu planın tərkib hissəsidir. Xankəndidə keçirilən son mitingə insanların zorla aparılması da məhz sadə ermənilərin hərbi xuntanın girovuna çevrildiyini təsdiqləyir. Əllərində olan bütün resursları, girov saxladıqları yerli erməniləri, hətta məktəbli uşaqları belə cəlb edərək Xankəndidə mitinq təşkil etdilər. Aksiya iştirakçıları isə özlərinin iddia etdiyi kimi Laçın yolunun güya bağlanmasına görə aç, susuz və xəstə görünüşlü deyildi. Əldə olan məlumata görə mitinqə gəlmələri üçün onlara 30-40 dollar da vəd olunub. Bu mitinqlər əsasən saxta sənədlərə əsaslanan, eyni zamanda məramı məqsədi nəyin bahasına olur olsun kütləvi təşkil etməkdir və dünyaya bir daha car çəkmək ki, güya burada hansı insan haqları tapdalanır. Əsas məqam ondan ibarətdir ki, məhz bu mitingə inzibati orqanın əməkdaşlarını dəvət edirlər. Hüquq mühafizə orqanları öz paltarlarında, öz geyimlərində deyil, adi geyimlərlə vətəndaşların arasında gəzirlər. Hansısa rəhbərliyə qarşı olan çıxışlar olarsa onların döyülməsi, həbs edilməsi istiqamətində addımlar atılır. Digər tərəfdən, Qarabağdakı qanunsuz hərbi dəstələrin təlaşı da məlumdur. Onların Azərbaycan cəmiyyətinə inteqrasiya şansı yoxdur. Qarabağ erməniləri isə öz taleləri üçün narahat olmamalıdır. Ən böyük problem Arutunyanlar, Vardanyanlar, Balasanyan və Babayanlardır. Onlar uzun müddətdir ki, Azərbaycanın faydalı qazıntılarını qanunsuz şəkildə istismar edirdilər. Onlar bunu Qarabağ ermənilərinin rifahı üçün etsəydilər, dərd yarı. Onlar bunu öz şəxsi mənafeləri naminə istifadə edirdilər. Ona görə də fürsətdən istifadə edərək Qarabağ ermənilərinə müraciət edirəm. Siz daha yaxşı həyata layiqsiz. Bunun tək yolu var. Azərbaycan cəmiyyətinə inteqrasiya. Moskvada da düşünürlər ki, Vardanyan Rusiyada qazandığı pulları Qarabağda separatçılıq üçün xərcləyir. Bu mitinglər qaçılmaz məqlubiyyət öncəsi son çırpıntılara bənzəyir. Ərazi bütövlüyü məsələsi müzakirə edilmir. Odur ki, bu nümayiş bir daha separatizmin tamamilə məhkum olunduğunun göstəricisidir. Bundan öncəki dövrdə Sarkisyan və Koçaryan, hazırda isə Vardanyan və Arutyunyan. Məhz onlar sadə insanların hesabına qazandıqlarını gizlətməklə məşğuldurlar. Ermənilərə verdikləri şirin vədlər isə elə vəd olaraq qalmaqdadır.